Bu yaxınlarda jurnalist Azər Həsrət belə bir fikri bildirmişdir ki, İslam dini Türk millətinin başına gəlmiş ən dəhşətli bəladır. Mən Azər bəyə sual vermək istəyirəm. Azər bəy, siz İslamın əsl mahiyyətini bilirsinizmi? Onu kimlər yarattığını bilirsinizmi? Siz İslam dahiləri olan Mühittin İbn Ərəbini, Qəzalini, Əşarini və s. oxumusunuzmu? Təbii ki, oxumamışsınız və bilmirsiniz. Siz indiki İslamla əsl İslamın orasında olan fərqdən ümumiyyətlə xəbəriniz yoxdur. Siz ancaq mollaların ağzından eşitmişsiniz, yaşlarda eşitmişsiniz İslam dini haqqında nəysə, bir Quranı bir iki vərəqləmişsiniz, elə bilirsiniz ki, nəsə dərk etmişsiniz. Xeyr, əsl İslam o deyil. Siz ümumiyyətlə insanın yaradılışını bilirsinizmi? Dillərin yaradılışını bilirsinizmi? Kim yaradır bilirsinizmi? Necə yaranır bilirsinizmi? Siz ilk dildə İslam sözünün, Türk sözünün mahiyyətini anlamaya çalışmışsınızmı? Nə demək olduğunu bilirsinizmi? Xeyr, siz nə bilmirsiniz? O zaman əcəba siz bunun kökünü bilmirsinizsə, əsl mahiyyətini bilmirsinizsə, niyə belə fikir bildirirsiniz? Niyə insanlarımızı dinimizdən ayırmağa çalışırsınız? Belə olmaz. Əgər bilmirsinizsə, öyrənin. Buyurun. Mən əsl İslamın nə demək olduğunu yazmışam. Mən batin alimiyəm. Sufi batin alimiyəm. Aqad alimiyəm. Xristiyanlığı, Yahudiliyi, bütün dinlərin əsl mahiyyətini hamıdan yaxşı bilirəm. Buyurun, mənim kitabımı oxuyun. Batini Quran kitabını oxuyun. Mən orada hamısını açmışam. Bilmirsiniz, öyrənin. Ancaq insanları çaşdırmayın. Buyurun, mən sizə başa salım İslam nə deməkdir? Din nə deməkdir? Türk nə deməkdir? Bilin ki, bütün insaniyyəti, bəşəriyyəti Azəri pirlərinin cəddi Bəştüzəman yaradı. O ilk dəfə ilkin materiyanın, yəni ilahın sirlərini dərk edib və sufizmin bəqa fazasında, yəni bəclik məqamında ilahdan göydə el-ilah yaradı. Allah yaradı. Siz bunları bilmirsiniz. Siz bilmirsiniz ki, Quran kitabı bir avazda Azərlərə aiddir və Azərlərə əsr olunub. Onların bu dünyada gördüyü işlərə əsr olunub. Sadəcə bu batini mənada yazılır. Siz onları dərk edəmirsiniz. Siz ancaq qədim yazıların hərfi mənasını anlayırsınız. Siz bilmirsiniz ki, bütün tarix başdan ayağa cəfəngiyatdır. Bütün din, bugün qəbul olunmuş din, İslam, zahiri mənası başdan ayağa cəfəngiyatdır. Onu bilin ki, bunların əsl mənası batini mənasıdır. Batini mənada isə bunu Azərbaycan pirlərinin, Azəri Seyyidbəylərinin bu dünyada gördüyü işlər yazılıb. İşlərə əsr olunub. Quranda xalqımızın ulu əcdadı Azər İbrahim Peyğəmbərin atasıdır. Və İbrahim Peyğəmbər Quranda məqam İbrahim kimi qeyd olunur. İbrahim məqamı kimi qeyd olunur. Bu da Mahmud məqamı kimi elə sufizmin bəqa fazasını bildirir. Məhz bu məqamda, bu fazada göydə ilahdan el yaratmışdır. Allah yaratmışdır. Və bu Allahın yaradılması üçün əvvəlcə Ra günəş diski yaradılmışdır. Və öləndən sonra, Əman öləndən sonra ruhu bu Ra diski ilə birləşmiş, Ra Əman Allahına, yəni Rəhman Allaha çevrilmişdir. Siz bunlar haqqında heç nə bilmirsiniz. Siz bilmirsiniz ki, Türk sözü elə Allah yaratma deməkdir. Assur yazılarında, Misir yazılarında teurg sözü Allah yaradan deməkdir. Teorg, yəni Allah yaratma ritualı, Allah yaradanlar mənasındadır. Türk, yəni teurg sözündən teurgiya söz yaranmışdır. Teurgiya magik rituallar deməkdir. Qurban ruhları vasitəsilə göydə Allah yaratma mənasındadır. Və Türkiyə adı da bugünkü Türkiyə adı da teurgiya mənasındadır. Türklərin dövlətinin əvvəlki adı Dövlət Aliyyə idi. Ali göydəki el mənasındadır. El ilah, yəni göydə yaradılmış Allah mənasındadır. Siz bunlar haqqında heç nə bilmirsiniz. Bilmirsiniz ki, bütün bəşəriyyət bilavasitə Azəri türklərindən başlanır. Və Quran kitabı da qeyd etdiyim kimi Azəri türklərin kitabıdır. Onların gördüyü işlərə əsr olunmuşdur. İbrahim Peyğəmbər oğlu İsmail ilə Kəbəni ucaldır. Və Kəbənin içində ilahi od əmələ gəlir. İbrahimi oda atırlar. O cənnətə çevrilir. Kəbə sözü qədim Misir yazılarında qeyb kimi gedir. Qeyb ruhlar dünyası mənasındadır. Bizdə qeyb aləmi kimi qalır. Bu cənnətdir. Bu Beytullahdır. Allahın evidir. Və o Allahın evini Azərbaycanda bizim babalarımız yaradıb. İsmaillər yaradıb. Bizlərə, Azəri pirlərinə, İsmailin törəmələrinə Celad İsmailləri deyir Tövratda. Celad İsmailləri bizik. Celad sözü bizlərə xelat kimi məlumdur. Biz xelat Atabəklər ailəsinin törəmələriyik. Xaldiy sözü də xelat sözünün başqa yazılış variantıdır. Bu hamısı bizlərə aiddir. Biz xelat Atabəkləriyik. Azəri pirləriyik. Celad İsmailləriyik. Qacar sözü Həzər sözündən götürülür. Tövratda bu deməli Əhd-i Cədiddə Aqarlılar kimi gedir. Aqar sonradan Həzərə Qacara çevrilir. Qacar şahlar nəslidir bu.
Əsl Azərilər bunlardır. Siz bunlar haqqında heç nə bilmirsiniz. Sizin bildiyiniz ancaq hərfi mənadır. O da qeyd etdiyim kimi cəfəngiyatdır. Bu alimlərin səviyyəsi sıfırdır. Bugünkü tarixçilərin səviyyəsi yoxdur. Onlar ancaq hərfi mənanı bilirlər. Bunu adi 3-cü sinif uşağı da başa düşür. Bu boş şeydir. Bu tarixçi deyil bunlar. Bunlar dərindən düşünmə qabiliyyəti olmayan cahillərdir. İslam din alimləri də belədir. Bunlar hərfi mənanı başa düşürlər. Bunlar bilmirlər ki, Məhəmməd Peyğəmbər mənbələrdə iki dünyanın ağası adlandırılır. İki dünyanın ağası ancaq Aman Allah olmuşdur. Napatlı Aman olmuşdur. Bizdə də Niftalı Aman gedir. Dilimizdəki Aman Allah sözü Əmənullah kimi qalmışdır. Niftalı Əmənullah. Yəni Napatlı Aman Allahı. Budur bizim cəddimiz. Bütün insaniyyəti bu yaradı. Siz bunlar haqqında heç nə bilmirsiniz. Niyə belə yazılı sözlər danışırsınız? Siz bilirsiniz ki, İslam sözünün mənası nədir? Xeyr. İslam sözü İsa aləmi, İssi aləmi deməkdir. Ruhlar dünyası deməkdir. Bu Beytullahdır. Göydəki cənnətdir. Bu Azərbaycan göylərində Azəri İsmailləri ya da biz yaratmışıq. Gilar bəylər yaradı. Gilal İsmailləri yaradı. Siz heç nə bilmirsiniz. Ancaq elə xalqımız haqqında bir ağıza gələn danışırsınız, tək gündəmdə qalasınız. Gündə bir fikrə batırırsınız. Atırsınız ortalığa bəzi adamlar kimi. Olmaz belə şey. Bilmirsiniz, öyrənin. Bu mollalardan öyrənməyin. Bu din alimləri özünü adlandıranlardan öyrənməyin. Onlar heç nə bilmirlər. Heç nə bilmirlər. Onlar Quranın bir dənə əsl ayəsinin əsl mahiyyətini, deməli, izahını verə bilməzlər. Batini mənasını izah verə bilməzlər. Və bunların hamısını mən açmışam. Batini Quran kitabında bütün Quranın hamısını açmışam. Tövratın əsl mənasını açmışam. Bugün Tövratın əsl mənasını bir dənə Yahudi bilmir. Bir dənə Yahudi Kabbalada söhbəti nədən getdiyini başa düşmür. Bunlar bilmirlər ki, Kabbala elə qaba el deməkdir. Qeyb aləmi deməkdir. Və bu qeyb aləmini biz yaratmışıq deyə. Bunu ancaq biz bilirik. Mən ilk dəfə Kabbalanın sirlərini açıb dökmüşəm. Bu akademiklər, deməli, Yahudilərin də alimləri var. Akademiya yaradıblar, ya Allah. Bütün bədbaxt Yahudilərin hamısını anladırlar. Təsəvvürürsünüz. Görün nə qədər cahil millətdir ki, bugünkü Yahudilər. Bir dənə rəmzin mənasını dərk edə bilmirlər. Onlar İsrail sözünün mənasını bilmirlər. Təsəvvür edirsiniz. Bunlar bilmirlər ki, vəd olunmuş torpaq, Quranda qeyd olunduğu kimi, göydəki cənnətdir. Bu, mömin insanlara vəd edilir ki, yaxşı yaşa, dediyimiz Allahın qayda qanunları ilə yaşa, sizə biz ikinci həyat verəcək cənnətdə. Bunlar bunu başa düşmürlər. Bunlar Kabbalanı başa düşmürlər. Kabbalada 4 səviyyədən ibarətdir Kabbalanın mənası. 4 səviyyəni heç kim bilmir bugün. Çünki Kabbalanın 4 səviyyəsi artıq şifahi Kabbaladır. Bu isə heç kimə deyilməyib. Bu yazılmayıb. Bunu ancaq sufi batinlər bilir. Bunu ancaq Gilar bəyləri bilir. Bu bizim elmimizdir. Əsl Yahudilər qədim mənbələrdə Xəzər xaqanı, Xəzər türk bəyləri olmuşlar. Xəzər sözü, Xızır sözü kimi bu Azər, ilahi Azər deməli, Asir Sallahu deməkdir. Bu Azərlərin tarixidir. Bizim tariximizdir. Tövratın bir adı, deməli, Kitab Aşuri gedir. Azəri kitabı deməkdir Kitab Aşuri. Bilirsiniz, bu hamısı batini mənadır. Siz bilmirsiniz. Xalqımızı çaşdırırsınız. Niyə? Öyrənin. Ondan sonra təbliğ eləyin, mənim yazılarımı deyin, buyursunlar. Alimlər cavab versinlər. Əsl həqiqətdə də xalqımız üçün iş görmək istəyirsinizsə, xalqımızı uzatmaq istəyirsinizsə, bu işlərlə məşğul olun. Həqiqəti araşdırın. Mollaların ağzından bir iki şey öyrənib orada-burada danışmaq lazım deyil. Molla nə bilir ki? Mollanın işi rituallar keçirməkdir. Öləni bastırmaq, Qur'an oxumaq, bu müqəddəs işdir, bu yaxşı işdir. Molla öz işini görür. Lakin mollalardan yuxarı özün din alimləri sayanlar, bunlardır Azərbaycan xalqının tarixin, dinin parçalanmağa çalışan. Bunlar mübahisə edirlər, heç biri dərk eləmir. Heç nə bilmədən mübahisə edirlər. Məhəmməd Peyğəmbər evləndi, uşaqbaz olub. Təsəvvür eləmirsiniz bunlar nə deməkdir? İslam dinini bunlar parçalayırlar. Və bunlara qarşı mübarizə aparın siz. Siz gəlib başlayırsınız, Türk belə gəldi, Türk belə getdi. Türk sözü bizdən başlayır. Teologlar bizə deyiblər. Azəri pirlər nə deyiblər? Biz türklər. İlk türklər biz olmuşuq. Assur, Türk Allah yaradan demiş, dedim də sizə. Allah yaradan deməkdir. Və göydəki ilahı biz yaratmışıq. Allahı biz yaratmışıq. Ölümsüz Allah və yalnız ahirətdə bu Allah, Asiris, Azər Allah ölür. Çünki bunun vaxtı çatır. Bu insanın, bu kosmik insan, sufilər buna kamil insan deyirlər. Aşur yazılarında bu Luqal kimi gedir, bizdə Allah kimi gedir. Əli kimi gedir, El kimi gedir, İlya kimi gedir. Bu kosmik insan ahirətdə ölür.
5514 ildən sonra bunun vaxtı çatır. Kosmik insanın 5514 il ömrü olur. Və ondan sonra ölməlidir. İşıqda parçalanır. Bütün yaradılıklar kimi bunun da sonu var. Bu ölür və yalnız ondan sonra onun oğlu Qor, Aqarlılar, İsmaililər onu yenidən dirildirlər. Başa düşürsünüz? Asiris Allah ölür, onun oğlu Qor onu dirildir təzədən. Bu bizim nəslimizdir. Bu bizik. Azəri birləridir. İsmaillər bizik. Aqarlılar bizik. Karilər bizik. İslam dinini biz yaratmışıq. Deməli, Quranda gidib ikra. Quran Allahın adıyla oxumaq. Allahın adıyla oxuyan karilər, ikra oxuyan karilər bizlərik. Biz 7 cür oxuyurduq bütün qədim yazılara görə. Siz qədim İslamın kökünə baxın, karilərin kökünə baxın. Karilər Quranın 7 cür oxuya bilirdilər. Bu rəmzlərdir. Və bunu biz yazmışıq, biz bilirik. Və bunların hamısını mən açmışam. Sadəcə mollalar susurlar, tarixçilər susurlar. Çünki öz çörəyinə qurban verirlər bütün Azərbaycanın gələcəyi, bütün Azərbaycanın xalqı. Bunlar öz nəfslərinə qul olanlardır. Babək qul deyəndə Musa insanları qul vəziyyətindən çıxartmağı məhz bu mənadadır. Bunları ağıl qüvvəsi yox, daxili qüvvə, qəzəb qüvvəsi olan paxıllıq hissi idarə edir. Bunlar öz daxili hisslərinin quludurlar. Qədim mənbələrdə qul deyəndə indiki qullar nəzərdə tutulmamışdır. Bilin, Babəkin qul sözü, söhbəti, Musa Peyğəmbərin qul söhbəti, dənizə aralaması rəmzi mənadadır. Və insanın öz daxili heyvanın qüvvəsinə əsir olmaq mənasındadır. Siz bunlar haqqında heç nə bilmirsiniz. Yaxşı olardı, bunları öyrənərsiniz. Bunları oxuyun. Xalqımıza başa salın. Mən tək deməklə xalqa çatmır. Elə başa düşürlər ki, mən göydən gəlmişəm, ya ağzıma gələni danışıram. Bunlar bilmirlər ki, mən aliməm. Mən bu nəslin nümayəndəsiyəm. Mən Aqarlar nəsliyəm. Karilər nəsliyəm. İsmailiyəm. Cəlad İsmaillər nəsliyəm. Cəlar bəylər nəsliyəm. Azərbaycan Atabəylər nəslinin nümayəndəsiyəm. Bunları mən ona görə bilirəm ki, bu mənim nəslimin elmidir. Bu mənə Allah bu mənə deyir. Mənim ürəyimə verilir. Bu bizim elmimizdir. Heç ki bizim qabağımızda dindən, fəlsəfədən, tarixdən danışa bilməz. Siz bilmirsiniz, bizdən öyrənin. Mənim internetdə 300-dən artıq elmi məqaləm var. Hələ bildiyim o qədərdir, bəlkə də çoxdur. Mənim internetdə Batini Quran kitabım var. Ondan başqa 7 kitabım var. Tövratın, bütün qədim yazılarının, başqa müqəddəs yazıların izahlarını vermişəm. Onu oxuyun, onu öyrənin. Siz başlayırsınız ki, insanlarımızı öz müqəddəs dinimizdən ayıraq. Bugünkü İslam cəfəngiyatdır, mən sizə razıyam. Ancaq İslamın batini mənaları var. Bu isə artıq bizik. Bizim elmimiz cəfəngiyat deyil. Dünyanın ən kamil fəlsəfəsidir. Siz İslam dininin haqqında belə söz deyə bilməzsiniz. Türklər bizik. Və türkləri dünyada, bütün dünyada tanıdan biz olmuşuq. Siz isə bunları bilmədən ağzı gələn danışırsınız. Xahiş edirəm, belə söhbətlərə aparmayın. Mən sizə hörmətlə yanaşıram. Xahiş edirəm, Azərbaycan xalqını dinindən ayırmağa cəhd etməyin. Bu onsuz da mümkün olan deyil. Çünki bu din bu xalqın genindədir. Başa düşürsünüz? Biz bu fikirlə tərbiyə almışıq. Bu fikirlə böyümüşük. Siz onu ayıra bilməyəcəksiniz. Özünüzü pis vəziyyətə qoyacaqsınız.